Hər vaxtınız xeyir, xoş gördük sizi. Bugün sizin üçün şəkərbura xəmiri hazırlayıram. Bunun üçün bizə un, yağ, 3 yumurtanın sarısı, quru maya, 1 çimdik duz, bir azacıq vanilin və xama lazımdır. Unumuzu mütləq əliyirik. Yağımızı bir azacıq qızdırırıq. Gördüyünüz kimi çay qaşığının 1/3 maya və yarım çay qaşığı şəkər tozunun üzərinə 2 xörək qaşığı süd əlavə edib qarışdırıram. 2-ci xörək qaşığı süd. Qarışdırırıq ki, maya bir azacıq yumşalsın. 5 dəqiqədən sonra o mayanı boşaldırıq unumuzun içinə. Üzərinə 3 yumurtanın sarısını əlavə edirik. Daha sonra ölçülərdə verilən xamanı əlavə edirik. Bu da 180 qram eləyir. Bunu yaxşıca qarışdırırıq. Bir çimdik duzumuz da yadımızdan çıxmasın. Çünki sonra əlavə eləsəniz, orada qarışmaz. İndi xamayla bir yerdə, yumurtayla bir yerdə qarışacaq. Qəşəcə qarışdırdıqdan sonra üzərinə əvvəlcədən qızdırdığımız, lakin əritmədiyimiz yağı əlavə edirik. Yəni, istərsiz o otaq temperaturunda olsun, yumşaq olsun, istərsiz bir balaca mikrodalğa sobanız varsa, orada qoyarsınız, 30 saniyə yumşalar. Və qəşəcə qarışdırıb xəmirimizi yoğurmağa başlayırıq. Əvvəlcədən qabda əlimizlə bir balaca yoğururuq. Biraz toparlanandan sonra masanın üstünə keçirin və masanın üstündə qəşəcə yoğurun. Haradasa bir 3-4 dəqiqə. Gördüyünüz kimi belə gözəl bir xəmirimiz alındı. Bunu bir qaba qoyun, ağzını bağlayın və qoyun yarım saat qalsın. Yarım saat mayalanan xəmir daha sonra bu cürə hamar və bir azacıq yumşaq olacaq. Videonu paylaşmağı, like etməyi unutmayın. Sağ olun, sağlıqla qalın. Bayramlarınız mübarək.